Salam əziz tamaşaçılar, bugünkü virtual ekran verilişinin əsas mövzusu Noruz bayramı başta olmaqla bütün bayramlardır. Ola bilsin ki bizim verilişin təkrarı sabahları olmasın, hər ehtimala qarşı yazın. Bugünkü verilişimizin qonaqları politolog Təmkin müəllim hər şeydən başı Çıxanov və ginekoloq tarix elmləri namizədi Səbir müəllim hər yerə burnunu soxan. Salam mələkim. Təmkin müəllim, ilk sualım sizədir. Sizin fikrinizcə iqtisadi islahatların hansı amilləri Azərbaycan Respublikasında, yəni strateji xam məhsulu olan nefti, ictimai siyasi vəziyyəti stabil olan ölkədə, həmçinin dünya arenasında öz sözünü demiş bu məkanda, yəni küllü miqdarda xarici sərmayələrin axımı dayanmadan, bununla da Azərbaycan Respublikasının dövlət büdcəsi gözə çarpan qədər artmış vətənimiz Azərbaycanda və Avropa Şurası daxil edildikdən sonra Novruz bayramının hansı perspektivlərini görürsünüz? Düzdür. Nə düzdür? Mən sizə sual verdim. Mən də sizə sual verdim. Düzdür. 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 Səbir müəllim, siz nə fikirləşirsiniz? Ümumiyyətlə, dünya təcrübəsindən gördüyümüz kimi hər şey yaxşı görsənir. Siz onu çox yaxşı qeyd elədiniz. Nəyi? Onu. Səbir müəllim, siz nə deyə bilərsiniz? Düzdür. Ben bu bundan sual verdim. Ne sual? Bilmirik. Çok sağ olun. Evet. Çok sağ olun. Çok sağ olun Təmkin müəllim, çok sağ olun Səbir müəllim. Bugünkü mövzu ətrafında biz çox ətraflı danışdıq. Gələn verilişimizdə Noruz bayramından daha ətraflı söhbət açacaq və Valentin gününün Azərbaycan gənclərinin vətənpərvərlik hisslərinin artmasında həmçinin müxalifət partiyalarının buna laqeyd mövqeyindən və kət təsərrüfatındakı keçirilmiş islahatlar nəticəsində torpaqların özəlləşdirilməsində müqəddəs Valentin gününün mənfi və müsbət cəhətlərindən ətraflı söhbət açacaq və Rusiyada yaşayan vətənlərimizin hüquqlarının 1 aprel gülüş günündə nə dərəcədə pozulması haqqında sizə məruzə edəcək. Sağ olun. Sağ olun. Nə? Düz deyirsiniz. Bayramınız mübarək.